Hicab budur ki, cəmiyyətdə açıq-saçıqlıq insana və cəmiyyətə zərbə vurur. Praktiki bir qayda. Təyyarədə demirlər, kəmərlər bağlayın. Bu qədər praktikidir dinin bütün qaydaları. Hamısı qaydaları belədir. Bunlar din yox, həyat qaydalarıdır. Din gəlir, həyat qaydalarını izah edir, şərh eləyir. Çoxlar din ona görə başa düşmür, bilirsiniz. Sətib düşüncəli adamlar, adamların çoxunun, üzr istəyirəm bu sözümə görə, ağlı çatmır dini başa düşsün, vallah. Ağlı çatmır. Deyir, bu nə sözlərdir, zid söz danışır. Mən deyirəm, acından ölürəm, bu da get sədəqə verir. Başlayır gülməyə. Peyğəmbərlər niyə ələ salıblar? Ağılları çatmayıb sözlərini başa düşsün. Başlayırlar gülməyə, ələ salmağa. Bütün peyğəmbərləri Quran buyurur ki, məsxərə eliblər, istehzə eliblər, ələ salıblar. Bütün peyğəmbərləri. Mə yətihim min rəsulin illə kənu bihi yəstəhzihun. Quran deyir. Elə bir peyğəmbər göndərmədi ki, onu məsxərə eləməsinlər. Niyə görə? Ona görə ki, adam deyir ki, sıxıntı içindəyəm, pis gündəyəm, çörək tapmıram yeməyə, peyğəmbər deyir, get sədəqə verir, başlayırlar gülməyə. Nə uzubillah, deyilə, bunların ağlı yoxdur, mən deyirəm, pulum yoxdur, deyir, get sədəqə verir. Daha bilmir ki, sənin ağlın çatmır o qaydanı kəşf eləməyə, həyat qaydasından xəbərin yoxdur. Sənin ağlın çatmır. Adam da bilmədiyi, ağlı çatmadığı şeyi gülür. Elə bilir ki, özü çox ağıllıdır, bu burada primitiv. Sən demə, özü primitiv düşüncəlidir, daha ağıllı məsələni qəbul edə bilmir. Allah ki, deyir, və yərzuqhu min haytü la yahtasib. İzin verin, mənə bir qədər fürsət verin və diqqətinizlə yardım edin ki, mən bunu sizə izah edeyim fərqli kontekstdə. Allah deyir ki, hesablamadıqları yerdən ruzu verərəm. Deyir ki, təqvalı olsaz, bir adam təqvalı olsa, təqva yadınızda da neçə cümlədə danışdıqda, təqva yəni bir adamın Allahla münasibəti düz olsa, biz ona güman eləmədiyi yerdən ruzu verərik. Hesablamadığı yerdən. Bunun mənası bu deyil ki, Allah hesab kitabsız iş görür. Hesablamadığın yerdən ruzu verərək mənası bu deyil ki, Allah hikmətsiz iş görür, qaydasız iş görür. Allah elə belə deyir ki, məsələn, gedin filan yerə, işini dalıca. Sonra deyir ki, yox, mən buradan düzəltmirəm, sən gör, necə xarab edirəm. Sən bura getdin, mən bu yanından verdim və diyanır gülür bəndəsinə, nəuzubillah. Allah belə Allah deyil. Ki, bir yerə gedəsən, özü planını, sənin planını pozsun, dağıtsın və desin, gördüm mən başqa yerin, nə marağı var? Niyə görə belə eləyir? Kefi belə istəyir eləyir, yox. O ki, deyir, bax, budur sözüm. Hesab kitab etmədiyin yerdən sənə ruzu verirəm. Yəni, sənin hesab kitabın səhvdir. Bunu demək istəyir. Sən hesab kitab eləmişsən, səhv hesab kitab eləmişsən. Sən güman eləmədiyin yerdədir düzgün yol. Tam başqa yolla getməlisən. Yəni, sən maddi hesablamaların səhvdir. Sənin hesab kitabın düz deyil. Yoxsa hər hesab kitab səhv deyil, bəzi adam düz hesab kitab eləyər, Allah elə hesabladığı yerdən verir. Elə budur, bunu kəşf eləmək lazımdır ki, əksər hallarda hesabladığın yerdən versin. Məsələn, biri ruzu üçün sədəqə verir Allah üçün. Sən ki, belə hesablamışdın, axı, mən Allahım gərək hesabı pozam, mən burada pozuram, yox. Deyir ki, bu hesabı düz eləsən, bəli, elə hesabladığın yerdən də qazanarsan. Adamlar var, ona görə demək olar həyatda yanılmır. Hesablar o qədər dəqiqdir, o qədər ağıllıdırlar. Sən ki, oğurlayıb varır olmaq istəyirsən, hesab kitabın zəifdir, yanlışdır, səhvdir. Sən oğurlayıb sərvətə sahib olacaqsan, 7 qatı canından və nəslinin canından çıxacaq. Sən fəqirliyə düşər olacaqsan. Ruzu sənin hesablamadığın yerdə, oğurluqda deyil. Oğurluq da birbaşa kimisə cibinə girmək deyil. Oğurluğun maşallah olmasının o qədər çeşidləri var ki. İndi. Nə ki, səhv hesabladın, Allah deyir, sənin hesabladığın yerdən yox, düz hesab olan yerdən verəcəm. Və buna deyir, hesablamadığın yerdən. Buna deyir. Allah deyir, bir çox şeyə birbaşa getmə. Əksinə get, oradadır yolu. Əksindədir. Bir çox nəticələrin əksinə gedəndə nəticə oradadır.
Birbaşa gedəndə nəticə səndən qaçır. Nəticə səndən qaçır. İmam Hüseyn əleyhissalamın ziyarətinə deyir, bir manat pul xərcləyərsən, bir zəvvara pul verərsən ki, get İmam Hüseyni ziyarət elə. Qabaq çox xeyli belə adamlar, indi bilmirəm. Özü də gedirdi, yanına nə qədər adam aparırdı. Ya özü gedənmirdi, deyirdi, mən falan qədər adam göndərirəm. Deyir ki, 10 min bərabər sənə ruzu gələcək. O bəzən belə olur, olur belə. Ziyarətdən gəlirsən, birdən-birə verir sənə. Adamlar var, deyir, bax, getdim, bu qədər xərclədim. Qaydan kim oldu? Bəzən deyil olmur. Hesabı oturulur, mənəvi hesabı var. Neçə il ərzində 10 min bərabərini verirsən, sən bilmirsən amma. Sən deyirsən, mən filan yerdə filan işi qurdum, qazandım. Qaydanı bilmirsən. O həmin o ziyarətə adam göndərmişdini, ondan hesabıva köçürdüblər. Qaydaydı o, qaydadır. Neçə ilə verəcək ola biz? Və yaxud da göndərdinsə, vermədisə, yenə deyirəm, ola bilər təqdir idi. Sən bir şey elədin ki, onu xarab elədin, gəlib çıxmadı. Yoxsa o hesabındaydı. Neynənsə xarab elədin, başqa iş gördün. Və yaxud da hələ saxlayıb dondurub ki, sən başqa bir şeylərlə imtihan olunasan, uzaq çıxasan, sonra o hazırdır. Onu birdən versin. Allah da işləri belədir və bu işlər həyat qaydaları ilə tənzimlənir. Adamların çoxu başqa cür elirdi, xərcdə minvarlı olum. Allah deyir ki, bu həyatı mən yaratmamışam. Xərcləyirsən, bunu iqtisadiyyat da yavaş-yavaş izah eləməyə başlayıb. Mən bir iqtisadçı dostlarımız var, arada danışırıq, deyir, bəli, xərcləməklə artırsan. Praktikiləşir. Yavaş-yavaş gün o gün olsun ki, dinin bütün qaydaları elmi nöqteyi nəzərdən belə təsdiq olunsun ki, da mən burada onda bu qədər danışmaram inşallah. Bir gün gələr ki, mən deyərəm ki, xərcləməklə pulunu artır hamı deyər, düzdür də, düzdür, keçək bu sözdən, da aydın təsdiq olunub bu. Kaş belə olub, bir gün elə olacaq, axirəz zaman haqda oxuyursan, deyir ki, ağıl dini təsdiqləyəcək, praktika dini təsdiqləyəcək. Asan olacaq danışmaq. İmam zaman üçün iş bir mənada asan olacaq, işarədən cəmaat tutacaq ki, aydındır da, izahə ehtiyac yox. İndi ruhani dərdən, qabıqdan çıxır, çünki düzən başqa yerə gedib, cəmaatın beyni başqa cürdür. Sən kərpiz-kərpiz təzdən qurursan, and içirsən, vallah belədir, billah belədir, yenə baxırlar üzvə, yenə də gedir, pulunu yığır. Deyirsən, filan şey nəsə lazımdır, vermir, yox. Burada qulaq asır, başını yerləyir, ya belə təəccüblə baxır, ya inanmır, sonra da nəticə də belə olur. Öz həyatımdan da görmüşəm mən bunu ki, nə zaman xərcləyirsən Allah verir. Düzdür, indi mən belə bir sərvət sahibi deyiləm, onda adıma söz çıxardarlar ki, xərcləyirsən. Amma adamın de, hər bir halda bir qaydada onu xərcləyirsən, görürsən ki, dərhal gəlir, təcrübədən keçirdə bilərsiniz. Yıx, saxla, görürsən ki, də artmır. Belə bilir ki, ruzu Allahın əlində deyil, inanmır, xəzini onun əlindədir. Məsələn, belə də Allah deyə ki, bunu verdim sənə, apar fəqirlərə ver, aparıb verəsin deyəsən, pul qutardı. Vay, nə inədin sən? Elə Allah ola bilər. Allah ki, bunu sənə verib, deyir, bunu apar, ver onlara. Deməli, mənim əlimdədir, mən yenə verəcəm də sənə. Bunlar həm ilahi qaydadır, həm də and olsun Allaha təbii qaydalardır. Təbii, praktiki, həyat qaydaları. Məsələn, deyir ki, və mən yəttəqillah, yəcəalləhu məxrəcə. Deyir ki, kim, bax buna qulaq asın, kim Allahla münasibətini düzəltsə, o giriftarlıqlardan, düyünlərdən çıxış yolu verər ona. Yəni, olur ki, neynim, Bakılıların bir duası var, mən başqa yerlərdə var, deyir, Allah səni neynim deməyə qoymasın, yaxşı duadır bu. Otursan, neynim, neynim, çarə tapan birsən. Quran deyir ki, neynim deyəndə ki, neynim, yol tapamırsan, onda deyir, və mən yəttəqillah, yəcəalləhu məxrəcə. Kim təqvalı olsa, Allahla münasibəti yaxşı olsa, o, həmin o neynim vaxtında Allah birdən çıxış yol açar, özü də təcrüblənər. Deməli, sən düşmüsən bir problemə. Özvü öldürürsən, düzəlmir. Din deyir, başqa yolla get. Allah belə deyir, deyir, başqa yolla get. Dur, məsələn, namaz qıl. Quran deyir, namazdan kömək al. Yenə deyirəm, mənə düz başa düşünə, sabah deməsinlər, o qədər kəsirlər çıxışlarımızı, qorxuruq danışmağa. Mənası bu deyil ki, filan kəs dedi ki, problem olanda həll eləmə, otur namaz qıl. Mən bunu demirəm. Açıq deyirəm ki, belə demirəm mən. Problemin olanda düğünün var, həll eləyirsən, o qədər olur, vurnuxursan düzəlmir. Düzəlmir. Deyir, dur, namaz qıl. Namaz qıl.
Peygamber döyüşdə görəndəki iş çətinləşib, döyüşün içində dayanardı, namaz qılardı. Hə, mənası budur ki, yəni, namaz qılım, dua eləyim, ay Allah, düyünlərməz, yox. Namazda dua eləmirsən ki, bir dənə qunutunda dua var da. Namaz qıl sadəcə. Allahu Ekber, problemlərin içində. Problemlərin içində dur namaz qıl. Bismillahirrahmanirrahim. Bizim namazda həmin tanıdığımız namaz. Elhamdülillah Rabbil Alemin. Errahmanirrahim. Sən rəhimlisən, sən rəhmansan, həmd olsun sənə. Maliki yevmiddin. Problem içində boğulur. Deyir ki, sən din gününün sahibisən ilahi. Qiyamət günü əlimdən tut. Qiyamət günü əlimdən tut. İyyaka nəbudu. Mən sənə ibadət edir. Allah deyir ki, mələklər baxın. Gör nə böyük adamdır. Problem məngənəsində sıxılır. Mənim qiyamətimdən danışır. Deyir ki, qiyamət günü əlimdən tut filan. Heç elə bir problemlər bunluq deyildi. Dedi mi, əksini get. Əslində təbii qayda nədir? Cəmaat nə dedi ki, problemin varsa narahat olmalısan da, qanı qara oturmalısan. Ay Allah, neyim? Bu əksini deyir. Deyir, rahat ol problemi həll eləyim. Rahat ol problemi həll eləyim. Bu problemlərin içində boğulur. Ahirətdən, qiyamətdən danışır mənə. Allah da deyir ki, mələklər bunun problemini həll edin. Ne üçün? Çünki mən problemi vermişdim ki, mənə diqqət eləsin. Bu namazla diqqət elədi da problemə nə ehtiyac? Əsas bu problem bunun üçün ki, bəla məni yadına salsın. Bu namazla məni yad elədirsə də problemi götürün də yolundan. Həll edin, çıxsın, geçsin. Həll edir problemi. Zahirən oturub problemli adam hamı deyər nədir? Otur dərd çəkir. Nə arsız adamsan. Bəzi adam var arsızlığı heç. Mən arsızlıqdan danışmıram. Aramlıq, sövkənmək, böyümək, problem vaxtı. Təbii qayda budur ki, problem adamı narahat eləyir. Sən təbii qaydanın əksinə get. Problem səni narahat eləməsin, onda problemin həll olur.